Son bir həftədə Azərbaycanda koronavirus infeksiyasına 1547 yoluxma faktı qeydə alınıb. 3767 nəfər isə sağalıb. Yoluxma sayında kəskin azalma müşahidə olunur. Həkim infeksionist Süleyman Kamilov real açıqlamasında bildirdi ki, yoluxmanın azalmasına səbəb sərt karantin rejimi və qaydalara əməl olunması ilə bağlıdır. Vaksinasiyanın bu istiqamətdə xeyrini söyləmək isə hələ bir qədər tezdir. Ona görə ki, hələ vaksinasiyanın ikinci mərhələsi başa çatmayıb. Ancaq həkim infeksionist onu da qeyd etdi ki, ölkədə yoluxma sayının azalması və ya vaksinasiya prosesinə başlanılması sosial təcrid qaydalarını unutmaq mənasına gəlməməlidir. Hazır ki, müsbət dinamikanı qorumaq hər bir şəxsin üzərinə fərdi məsuliyyət kimi düşür. Karantin qaydaları yumşaldılsa belə, mən hər zaman demişəm, hər bir şəxs özün qorumalıdır, fərd olaraq özün qorumalıdır. Çünki fərd olaraq özümüzü qorumadığımız zaman ciddi karantin rejimlərində də zaten xəstə sayılarının artmasını müşahidə edirdik. Yəni, bu fərdi mühafizə vasitələrinə istifadə, gigiyenik qaydalara əməl edilməsi, sosial məsafələr, bir yerdə, sıx bir yerdə toplaşmamaq, çünki qış aylarında bu daha çox olur, havanın soyuq olmasına əlaqədə olaraq insanlar daha çox qapalı məkanlarda toplaşmağa yəni meyil edirlər. Yəni, bu qaydalara əməl edərsək, məncə xəstəlik bizdən, yaxınlarımızdan, sevdiyimiz insanlardan yan keçə bilər. Daxili İşlər Nazirliyinin mətbuat xidmətinin kütləvi informasiya vasitələri və ictimaiyyətlə əlaqələr şöbəsinin rəisi Elşad Hacıyev isə qeyd edir ki, virusa yoluxma sayında azalma müşahidə olunsa da, lakin yenə də daxili işlər orqanlarının əməkdaşları tərəfindən profilaktik tədbirlər davam edəcək və hətta karantin rejiminin yumşaldılması polis əməkdaşlarının bundan sonra profilaktik tədbirləri daha da gücləndirilməsinə səbəbdir. Hər bir vətəndaş bu qaydalar əməl etməklə bu dövlətin yumşalmaya doğru gedən proseslərə öz töhfəsini vermiş olur. Əgər bu qaydalara ciddi əməl etsək, dövlət heç bir halda bu sərtləşməyə və daha ciddi izolyasiya qaydalarının həyata keçirilməsinə bağlı növbəti addımlar atmaq məcburiyyətinə qalmayacaqdır. Ona görə də əgər istəyiriksə, bu bəladan tezliklə xilas olaq, qaydalara əməl edək, istəmiriksə ki, xüsusi karantin postları qurulsun və yoxlamalar artırılsın, profilaktik tədbirlər daha da gücləndirilsin. Ona görə də bu izolyasiya qaydalarına indiki şəraitdə, yumşalma şəraitində ciddi əməl edilməlidir. Operativ qərargahın qərarına əsasən fevralın 1-dən artıq kafe və restoranlar da fəaliyyətlərini davam etdirə biləcəklər. Yenə də eyni pandemik qaydalarla müştərilərə xidmət etmək mümkün olacaq. Az sonra müsahibim həmin pandemik qaydaları açıqlayacaq. Ancaq ondan öncə isə xatırladım ki, Azərbaycan Qida Təhlükəsizliyi Agentliyi tərəfindən yenə də restoranlara nəzarət olunacaq. Mütəmadi olaraq monitorinqlər keçiriləcək. Bu qaydalarda əsas məqam deməli masalar arasında məsafənin gözlənilməsi, bir masa arxasında oturacaqlar arasında məsafənin gözlənilməsi. Əlavə olaraq, noyabr 2020-ci il tarixində qərara dəyişikliyi oldu və məsul şəxs təyin olunması ilə bağlı qərara əlavə olundu. Həmin məsul şəxsin deməli, funksiyası nədən ibarətdir? Deməli, pandemiya dövründə istər orada çalışan personal olsun, istərsə də istehlakçılar olsun, yəni qidalanma məqsədində gələn müştərilər olsun. Onlar arasında pandemiya dövründəki tələblərlə bağlı təşviqat işlərinin aparılmalı, onların məlumatlandırılmasına həyata keçirilməli və risklərin minimuma endirilməsi istiqamətində öz fəaliyyətini təşkil etməlidir. Bundan başqa həmin məsul şəxs ictimai yaşa obyektində sanitar gigiyenik qaydalarla bağlı həmin personalı mütəmadi təlimlər keçməlidir. Və bildiyiniz kimi bu COVID-19 pandemiyasla mübarizənin yollarından da biri dezinfeksiya işlərinin düzgün və mütəmadi olaraq həyata keçirilməsidir. Məsul şəxsə üzərinə qoyulan digər vəzifələrdən biri də ondan ibarətdir ki, ictimai yaşa xidməti müəssisəsində deməli dezinfeksiya tədbirlərinə bağlı müvafiq bir proqramın hazırlanması və həmin proqramın icrasına nəzarətin həyata keçirilməsi ki, yəni o dezinfeksiya tədbirləri mütəmadi vaxtı-vaxtında həyata keçirilsin. Xatırladaq ki, fevralın 1-dən etibarən həm də artıq 1-dən 5-ci sinifə qədər olan məktəblilər üçün dərslər əyani formada keçirilməyə başlayır. Yəni, məktəblər açılır. Həkim infeksionist Süleyman Kamilov valideynlərə daha diqqətli olmalarını tövsiyə edir. Valideynlərdən xahişimiz onunla ibarətdir ki, adətən yəni ki, bilirik məktəbə uşaqları yola saldığımız zaman orada kütləvi yığışmalar falan, söhbət etmələr var. Bu şeylərə məncə diqqət etmələri daha yaxşı olar. Digər məsələ, uşaqlarını da evdə özləri də maarifləndirilməsi məncə daha doğru olar ki, hansı uşaqlar özlərində əzginlik,
temperatur, bir narahatçılıq hiss etdiyi zaman ya tədris müəssisəsində tabi olduqları müəllimə və yaxud da idarə rəhbərliyinə müraciət eləsinlər və yaxud da evdə valideynlərinə bu haqda məlumat bildirsinlər. Uşaqların özü, əgər yoldaşların, digər şagirdlərdə xəstə varsa, onun xəstəliyinə bağlı ola bilir. Bəzən uşaqlarda belə bir şeylər olur ki, özləri narahat olduğu zaman utanırlar, yəni ki, onlara başa düşmək olur. Xəstə olduqları barəsində bəzən məlumat vermirlər, gizlədirlər. Bu uşaqların uşaqlıq psixologiyası ilə də bağlı olur. Bu halda yan partada oturan, masada oturan bir şagird və yaxud da uşaqlardan biri bu haqda məlumat verməsi və yaxud da valideynə məlumat verməsi, məncə bu şeylərə biraz diqqət etmək lazımdır. Qeyd edək ki, sərt karantin rejiminin mərhələli şəkildə yumşaldılmasına başlanılsa da, lakin 2021-ci il aprelin 1-nə dək uzadılıb.